Hər vaxtınız xeyir, hörmətlən vətənlərim, azərbaycanlılar. Sizinlə bugün söhbətimiz Avropada xainliklərlə məşğul olan Qarabağ problemindən, Qarabağımızdan və Xocalı soyqırımı adı altında vətənimizə qarşı, xalqımıza qarşı, dövlətimizə qarşı cinayət işləyənlər, xainlik edənlər, satqınlıq edənlər, ciblərini dolduranlar və bunlara kimlər himayədarlıq edir, niyə edir, onunla bağlı danışacağıq. Sizdən artıq dərəcədə xahiş edirəm, canlı yayımımızı çoxlu-çoxlu paylaşın. Söhbətimiz, mesajımız, sözümüz, tənqidimiz yeri gəlsə, adına layiq, kim layiqdirsə təhqirimiz ünvanına çatsın. Çünki ən başlıca onu deyim ki, bunlar Avropada və Azərbaycanda xaincəsinə, xəyanətkarcasına bir anti-Orduxan propaganda yayırlar ki, Orduxan söyüş söyür. Əvvəla onu demək istəyirəm ki, mənim harda söyüş söydüyümü adekvat cavablarımdan başqa, harda söyüş söydüyümü çıxardın, göstərin və deyin ki, mən nə vaxt söyüş söymüşəm. Söyüşlər məndə. Əgər bir adam şərəfsizdirsə, əgər bir adam vətən xainidirsə, əgər bir adam qeyrətini, milli qeyrətimizi, şəxsi qeyrəti ilə əvəz edirsə, milli qeyrətdən danışmırsa, öz ailəsi ilə bağlı ağzına gələni danışırsa, mən onlara adekvat cavab verirəm. Vətən xaininə xain deyilir, şərəfsizə şərəfini satmışa, şərəfsiz deyilir. Şərəfini satmış insan kimlərdir? Övladlarına dövlətin malını yedirdib haram yedirdən, ailəsinə dövlətin malını, Azərbaycan xalqının dərisini soyaraq, rüşvət alaraq, ailəsinə paltar alan, ailəsinə yemək alan, ailəsini haramla dolandıran, hər hansı bir şəxsə vətənini satana, vətənin adına ləkə gətirənə şərəfsiz, qeyrətsiz deyilir. Və mən bunu demişəm, deyəcəm də. Əgər bunu siz söyüş qəbul edirsinizsə, qəbul edin. Kim qəbul edirsə, etsin. Şərəfsiz, şərəfsiz sayılır. Ləyaqətsiz, ləyaqətsiz sayılır. Xain, xain satılır. Bunların hamısını indi sizə elan edəcəm. Demək, Hollandiyada Müsal adında bir DTX agenti, KGB agenti, MTN agenti Əli Paşayevlərin bir məddahı peyda olub. Biz bu səfirlikdə mitinglər keçirdikdən sonra o səfiri buradan rədd etdikdən sonra bura gəlib çıxan bir Vüsal var. Bundan öncəkilər də eyni məddahlardılar. Eyni bugün də o səfirlikdə olanların hamısı diaspora adı altında Xocalıdan istifadə edib, Qarabağdan istifadə edib, pullar yeyib dağıdanlar, hamısı mənim üçün ləyaqətsiz, şərəfsiz, xain, satqındır. Vətən xainləridirlər. Dövlətimizə qarşı cinayət işləyirlər. Və bu cinayətin arxasında Əliyevlər, İlham Əliyev, Mehriban Əliyeva, onların övladları və son zamanlarda öz ailələri dostluğu tərəfindən təyin edilmiş Fuad Muradovdur. Demək, bunlar nə edirlər? Bu Vüsal gəlib burada azərbaycanlıları terror edir. Azərbaycanı hər hansı bir problemlər üzündən, bu əsasən də bu Azərbaycan hakimiyyətində olan rejimin apardığı anti-milli, anti-Azərbaycan, anti-xalq siyasətinin nəticəsində aclıqdan, polis represiyasına məruz qalmaqdan, siyasi baxışına görə sərbəst jurnalistika sənəti ilə məşğul ola bilməyənlər ölkəni tərk edirlər. Əlbəttə ki, ölkənin bu durumundan suyu istifadə edib maşenliklik edənlər də çoxdular. Və bunlar da yenə ölkədəki bu yaradılan şəraitdən suyu istifadə edirlər. Əgər bu şərait yaradılmasaydı bu rejim tərəfindən,
necə istifadə edə bilərdilər? Məsəl üçün, Gürcüstanı bugün kim necə tərk edib gələ bilər ki, deyək ki, ona siyasi baxışına görə, ya polis baskısına görə, yəni dini, ya dini mənsubiyyətinə görə, ya milli mənsubiyyətinə görə o Gürcüstanı tərk edib? Ya olsun başqa bir demokratik ölkəni, ya Hollandiya vətəndaşı necə gedib Azərbaycanda sığınacaq istəyə bilər ki, mənə siyasi baxışıma görə, ya nəyə görəsə, bu baskılar olunur və biz çatdırmaq istəyirik ki, bu Vüsal demək burada bir şəbəkə yaradıb, bu ölkəsini tərk etmiş insanların şəraitindən sui istifadə edərək, vəziyyətindən, durumundan sui istifadə edərək, bu demək bu vətəndaşlar, o vətəndaşların adını çəkməyəcəm. Çünki onlar mənim onları adını çəkməkdən belə sui istifadə edib Hollandiya hökumətinə müraciət edə bilərlər ki, artıq onların adını Orduxan çəkib, onlara Azərbaycana getmək olmaz və onlar oturum almalıdırlar burada. Yox, mən onların adını çəkməyəcəm. Bunu yaradan Azərbaycan hakimiyyəti Fuad Muradov, xahiş edirəm canlı yayımımızı paylaşın. Unutmayın ki, canlı yayımımızı mən edirəm bu vəziyyəti vətəndaşlarımızın anlaması üçün. Və Hollandiyada, Avropada, ya Azərbaycanda başına belə hadisə gələn insanlar burada öz şərhlərini yaza bilərlər. Qısa şəkildə, çünki şərhlər getdikcə mən onları oxuya bilim. Demək, bu Vüsal burada bir kriminal şəbəkə yaradıb, öz ələ keçirdiyi bəzi vətən xainlərini, satqınları keçirib ələ və onlara göstərişlər verir ki, gedin qaçqın kamplarına, azəsələrə gedin, orada insanları qorxudun ki, ya Orduxana yaxın getməyin, anti-hakimiyyət heç nə etməyin və siz bunun müqabilində oturum alacaqsınız. Bu söz verib ki, demək nə inəyəcək bu deyib. Bu Vüsal deyilən xain, əvvəla onlar Qarabağ üzərindən, Xocalı üzərindən imitasiya edirlər, pullar yeyib dağıtmaq üçün Azərbaycan hakimiyyətinə mesaj vermək üçün ki, bax, biz belə etdik. İlham Əliyevi qarşılamağı da belə edirlər. Bir-iki burada bunların məddah satqını var. Onlar düşürlər xarici vətəndaşlar olan yerlərə 50 manat, 100 manat müqabilində bunları alıb əllərinə Azərbaycan bayrağı verirlər. Xocalı soyqırımına aid, Xocalı faciəsinə aid mitinglər keçirirlər. Və İlham Əliyev gələndə də eyni tədbirlərdə eyni hadisələri düzqoş edirlər. Bunlar belə büdcəmizi talan edir və bunlara birbaşa Fuad Muradov bu göstərişləri verib, Fuad Muradovun da xanımı həyat yoldaşı Leyla Əliyevanın rəfiqəsidir və bunu mən bir neçə dəfə demişəm. Demək, bunlar nə edirlər? Sizdən artıq dərəcədə xahiş edirəm, canlı yayımımızı paylaşın ki, İlham Əliyevin özü eşitsin ki, bunu qarşılamaq üçün burada olan diasporaçılar, diaspora adı altında satqınlar, xainlər, səfirlər, konsullar hansı fırıldaqları işlədirlər. Büdcədən İlham Əliyevi qarşılama tədbiri adı altında tutaq ki, 10 min avro, 10 min deyil, yəni 100 minlərlədir. 100 min, 1 milyon, 500 min avro pul silirlər. Deyirlər ki, məsəl üçün, səni qarşılamaq üçün 15-20 dənə maşın hazırlayacaq. Bir 20 polisə müraciət edəcəyik, hansı dövlətdə olur olsun. Bunu son videolarımda siz görmüşdünüz. Demək, bunlar Xocalıdan istifadə edirlər, Xocalı soyqırımı adı altında. Bunlar güya tədbir təşkil edirlər və 22-si, bu ilki hadisəni sizə danışım, 22-si fevralda bunlar Brüsseldə bir kiçik bir meydana topladılar xarici vətəndaşları, Azərbaycanın satılmış, hakimiyyətin əlinə keçirilmiş vətəndaşlarını yığdılar, onlara pul müqabilində, nə isə nə müqabilində də nə olur olsun söz verdilər və onları çağırdılar ora. Amma biz, mən dostlarımızla, Hollandiyada yaşayan Azərbaycanlılarla hamısının adını çəkməyəcəm. Əsəd Qasımov, Kənan Qafarov, Emin Babayev, Rəsul Mürsəlov, Şakir Zadə. Biz yığışdıq 15 nəfər, nə bilim 12 nəfər ermənin şərəfsizlərinin, səfirliyinin qabağında o videonu bugün paylaşmışam. Miting keçirdik və əvvəlcədən elan verdik 10 gün, 15 gün əvvəl. Bunlar niyə gəlmədilər?
gedirlər kamplarda deyirlər ki, Qarabağ üçün, Xocalı üçün biz bir olmalıyıq. Siz kiminlə bir olursunuz? Ermənilərlə bir olursunuz. Erməni səfirliyi qalıb burada. Ermənistan səfirliyinin qarşısında mitin keçirmək əvəzinə bunlar yığıb gedirlər Brüsseldə, nə bilim orada burada insanları. Çünki Hollandiyada onu edə bilməzlər. Mən gələrəm ora, görərəm ki, ora yığdığı insanların çoxu Azərbaycanla əlaqəsi olmayan insanlardılar. Iğdırlılar, nə bilim, bunlar güya vətənpərvərdilər, bunlar güya türk pərvərdilər. Amma yedikləri pullar şəhid anasına məxsus olan Azərbaycanda qazi ailələrinə, qazilərimizə, Qarabağ qazilərinə aid olan pullardır. Bu həyasızcasına, xaincəsinə o pulu onlara vermək əvəzinə şəhid olur. Şəhidin məzar yerini pulla alır şəhidin ailəsi. Bunlar amma həmin o şəhid ailəsinin pullarına büdcədən silinən Xocalı Qarabağ savaşı adı altında silinən pullara Türkiyədə gedib özlərinə ev alırlar. Və bu yaxınlarda Brüsseldə mən onun videosunu sizə göstərmişəm. Mənim profilimə girib baxa bilərsiniz. 30-40 milyonluq, ən azından 25 milyon avroluq bir səfirlik binası inşa ediblər. Sıfırdan Azərbaycan sayağı. O pulları siz şəhid analarına, şəhid ailələrinə, qazilərimizə və hər hansı bir əlilə, hər hansı bir fiziki çatışmamazlığı olan uşaq ailə uşaq pulu vermirsiniz. O uşaq pulu tələb edən ailələrə verə bilməzsiniz mi? Siz 20 milyonluq mülkü Brüsseldə niyə alırsınız? Ya Den Haqdakı o 5-6 milyonluq mülkü niyə alırsınız? Vüsal, sən, bax sən, hansı Qarabağ dərdi çəkirsən sən? Sənə Fuad Muradov üzünə deyərək ki, səni alçaldaraq həmin o toplantıda deməyib ki, sənin nəfəsini kəsərəm, səni məhv edərəm əgər sən Orduxanı burada təkləməsən, ya burada haqqı deyən, ədaləti istəyən, Azərbaycan üçün azadlıq istəyən insanları burada limitləməsən. Sən bunun arxasında durmurmursan mı? Sən Xocalı, niyə gəlmədin? Niyə səfirlikdən çıxmadınız bayra? Biz aprel döyüşləri 2016-da aprel döyüşlərində həlak olmuş övladlarımız üçün 40 mərasimi keçirdik həmin səfirliyin qabağında. Hamısı YouTube-da məndə var, Facebook-da da var. İstəyənlər baxsınlar, o deyənlər ki, Orduxan niyə ermənilərə qarşı bir şey etmir? Ermənilərə qarşı, erməni işğalına qarşı, erməni satqınlığına qarşı biz yüzlərlə miting etmişik. Harda olub o səfirliyin nümayəndələri? Harda olub indi o bugün şeylərə düşüb, siz deyin, ortalığa düşüb, qaçqın kamplarına gedib, mühacir kamplarına gedib, anti-Orduxan hakimiyyəti dəstəkləyən insanlar hardaydınız siz? Hə? Vüsal indi Qarabağ hissiyyəti, Xocalı hissiyyəti, siz ölkəmizdən vətəndaşlarımızı məcburən sürgün edirsiniz. Burada da rahatlıq vermirsiniz onlara. Ya terror edirsiniz. Siz hansı adla bunlara oturum düzəltməyi burada bunların şəraitini düzəltməyi 30-35 min ildə pul verməyi söz verirsiniz. Hardan alırsınız o pulları? Azərbaycanlıların büdcəsini dağıdırsınız. Azərbaycan xalqının sonuna çıxmaq istəyirsiniz. Budur mu sizin vətənpərvərliyiniz? Ayaqda İlham Əliyev qalsın, Mehriban Əliyeva gəlsin hakimiyyətə və siz də xaincəsinə, ləyaqətsizcəsinə, şərəfsizcəsinə, vətəni sataraq, binamuscasına yeyib içib kef edəsiniz. Hollandiyada səfir, konsul, nə bilim Brüsseldə, dünyanın başqa ölkələrində keyfinizi çəkəsiniz, öz biznesinizlə məşğul olasınız. Budur mu sizin vətənpərvərliyiniz? Orduxanları siz sustura bilməzsiniz. Siz onu bilin ki, Azərbaycan xalqı sizləri ayaq altına alacaq. Və mənim mesajım İlham Əliyevədir. Sənin qarşına çıxartdıqları insanlar ki var ha, onların Azərbaycanla əlaqəsi yoxdur. Səndən istifadə edib Azərbaycanı talan edirlər. Şəhid ailələrinin, qazilərin, pensiyonerlərin, uşaq pulu veriləsi ailələrin pullarını yeyib dağıdırlar və səni güya dəstəkləyirlər. Amma onu da bil ki, sabah səni ayaqlar altına, boynunun dalından baltanı vuran da yenə bu misallar olacaq. O Vidadi İskəndərovlar olacaq,
Brüsseldeki. Çünkü onlar haindiler, maşenliktiler, pul için, mal için her şeylerini vererler. Onlar senden istifade edirler. Devletimizin adına leke getirirler. Bunlar değiller ki kamplara girip değiller ki sizi gönderecek, bunları gönderecekler Azerbaycan'a. Azerbaycan'da bunları DTK polis tutacak ve bunlara senet verecek ki Harici İşler Nazirliği'nin adından. Bu insanlar Azerbaycan'a gelebilmez ve yeniden Hollanda'ya gönderecekler. Hollanda hükümetine hemen seneti bunlar verecekler ki biz Azerbaycan'da terör var devlet tarafından, hakimiyet tarafından ve biz Azerbaycan'da yaşayabilmerik. Bakın bu da senet. Siz bununla mı Azerbaycan'ı tanıdırsınız? Ay layaketsiz hainler. Müsallar, onu bilin ki biz vatanımızı severik. Biz Azerbaycan'ı severik. Biz halkımızı severik. Biz canımızı koyacağız bu mübarizede. Sizin kimi hainlerin yolunu bağlayacağız. Bunu unutmayın. Hürmetli vatandaşlarımız, izleyenler, 235 nefer izleyir. Siz, hayiş edirem bu canlı yayımı paylaşın. Ölke korrupsiya içindedir. Ölke acayip bir durumdadır. Vatandaşların hakkı pozulur. Vatanımız talan olunur, satılır. Bugün özünü ziyalı sayanlar susursunuz ve ülkeni terk etmeye, evlatlarınızı da götürüp kaçmaya mecbur olmuşsunuz güya ki. Ama gelirsiniz burada da ya hakimiyete yaranırsınız ya da ki susursunuz. Size ben nece ziyalı diyeyim? Siz neyin ziyalısısınız? Sizin okuduğunuza da lanet. Sizin öğrendiğinize de lanet. Sizin içinizdeki olan o yalancı vatan sevgisine de lanet. Siz adınızı koymuşsunuz. Vatanı hılas etme istiyorik. Mene karşı kampanyalar aparırsınız. Mene karşı kompleler kurursunuz. Güya hereniz bir teşkilat yaratmışsınız. Sizin teşkilatınız da başınıza değsin. Siz vatanın hainlerisiniz. Öz menafeiniz için evlatlarınıza haram yedizdirirsiniz. Bir tane de bahane tapmışsınız. Benim ailem var, benim evlatlarım var. Evladına ailene haram yedizdirirsen, bununla mı sen gurur duyursan? Bizim ailemiz yoktu, bizim hiç kimimiz yoktu. Biz göbele yerden çıkmışık. Böyle mi ha? Budur mu sizin canfeşanlığınız? Suallarınızdan varsa verin cevaplandırırım. O Vüsal deyilen satkının Hollanda'da Den Haag şehrindeki sefirlikte konsul adı altında terör Azerbaycan halkını, Azerbaycan'ı terk edip mecburi olarak bura köçmüş insanları terör edene çattırın ki bakırsa baksın. Senin de o sefir yollu eleyecek. Çünkü vatanı sevmek, Kocalı'dan, Karabağ'dan istifade ederek insanların hissiyatıyla oynayıp onları İlham Əliyev, Mehriban Əliyev hakimiyetinin altına sokup öz emellerinizi, çirkin emellerinizi yeritmek uzun çekmeyecek. Uzun çekmeyecek. Azerbaycan halkı artık ayılıp, Azerbaycan halkı artık bilir ki onları bu ülkelere didergin salanlar sizlersiniz. Ve burada da gelip onların başını aldatıp onları pul mukabilinde. Siz ülkede gör ne deyirler. Deyirler ki siz 30-35 bin avro pul verecekler illik bunlara. Ta ki Orduhan'ın yanına gitmeyin. Hakimiyete karşı hiç ne etmeyin. Burada yiyin için kefeleyin. Başınızı salın aşağı yaşayın. Ay hainler. Siz o pulları Azerbaycan bütçesinden silip 30-35 bin Fuat Muradov'la, Leyla Aliyeva'yla, Arzu Aliyeva'yla, Mehriban Aliyeva'yla, İlham Aliyev'le yiyip ülkeni talan edeceksiniz. Biz de göz yumacıyız ha. Hayri yoktu. Bu vatandaşların hakkını bizler isteyeceğiz, bizler alacağız. Artık derecede hayiş ederim canlı yayımımızı paylaşın. 232 nefer bakır. Ben istiyorum ki buna binlerle Azerbaycanlı baksın. Ve bilsinler ki biz Karabağ'da sevirik. Ermenilere de nifret edirik. Eğer bizim torpaklarımızı işgal eden ve bu işte eli olan bütün şerefsizlere nifret edirik. Benim YouTube kanalım Orduhan. YouTube kanalımda minlerle videolar var. Biz gitmişik. Berlin'de de Ermenilere karşı, şerefsiz Sarkisyan'a karşı miting etmişik. Agresif şekilde. Ele bak bile agresif şekilde. Brüssel'de de, Den Haag'da da, dünyanın her yerinde biz bunu edirik, edeceğiz de. Biz mitingler geçirende, Vüsallar, hainler, satkınlar, Hocalı, Karabağ,
adı altında milyonlarımızı yiyip dağıdanlar, Fuad İskenderovlar, siz haradaydınız? İndi İlham Əliyevə siz kortejdə qarşılayırsınız, bodyguardlar gətirirsiniz, nə bilim nələr gətirirsiniz, qarşılayan saxta azərbaycanlılar gətirirsiniz. Siz bilirsinizmi ki, siz Azərbaycan xalqının ayaqları altında çürüyəcəksiniz? Bəli, Cehun İskenderov. Bəli, alçaqdılar Ceyhun İskenderov, düz deyirsən. Həm Azərbaycan hökumətindən bu faciəli, ölkənin bu faciəli durumundan qaçqın olaraq qaçıb gələsən Avropaya sığınasan və burada da həmin hökumətin çaqqallığın, tulalığın, şərəfsizliyin edəsən, övladlarını haram yedizdirəsən, hələ sonra da bəhanə olaraq deyəsən ki, 2-3 övladımız var, neyniyək? Ya, şərəfsiz, burada sənin dərdin nədir? Burada sənin nədir dərdin? Demək, gələndə yalancı gəlmisən. Oturum vermirlər sənə. İndi də Vüsal kimi xainlərin, satqınların əlinə keçirsən. Hə? Bəli, Azərbaycandakı balalarımızın, şəhid ailələrinin, uşaq pulu verilməyən ailələrin pullarıdır. Büdcədən silirlər. Fuad Muradov kimi xəyanətkar xainlər sülalənin dostu dağıdırlar və burada Avropada da belə Orduxana yaxın getməyin. Orduxan belə, Orduxan elə. Orduxan sözün düzün deyir. Orduxan sizin gözünüzə girir və girəcəm də. Siz məhvə məhkumsunuz. Bunu bilin. Məhv olacaqsınız. Amma onu unutmayın ki, sabah sizin o məhvinizi, başınızın arxasından sizi kəsənlər bu Vüsallar olacaq. Bunun bu kamplara buraxdığı şərəfini satmış o insanlar var. Onlar birinci sizin başınızı kəsəcəklər. Yenə Orduxanlar, bu vətəni sevən, bu vətənin adına ləkə gəlməsin deyən övladlarımız çıxacaq ortalığa sizi xilas etməyə. İlham Əliyev, Mehriban Əliyeva, eşidin məni, mənim sözlərim bugün ağırdır, təhqiramizdir. Amma mənim sözlərim bugün sizin xilasınızdır. Bunu unutmayın. Sizin başınızın arxasından vuran birinci bax bu Vüsallar olacaq. Bu kamplarda nə bilim Azərbaycanda özün ortalığa atıb bugün ura patriotizmlə danışanlar, nə bilim yalancı şovlar düzgoş edənlər olacaq. Sizin o deputatxanada oturub sizə tərif vuran yaltaqlar olacaq sizin axırınıza çıxanlar. Sizin ətrafınızda olan ən yaxın adamlar, sizi yalayanlar olacaq. Mənlər sizi xilas edəcək yenə. Bunu unutmayın. Bu həmişə belə olub. Tarix bunu sübut edib. Siz unutmayın ki, mən bugün sizin ünvanınıza dediyimiz sözləri sizin xilasınız üçün də deyirəm. Azərbaycanın xilası Azərbaycan hökumətini yenidən qurmaqdır. Dövlətimiz var, dövlətimizin qarşısında baş əyirik. Amma dövlətimizi bu hala gətirib çıxardan Vüsallar, İlham Əliyevlər, Mehriban Əliyevalar anlamalıdırlar ki, Azərbaycanın şərəfli, ləyaqətli, vətənsevər övladları həmişə olub, həmişə də olacaq. Sən pensiya verdiyin insanlar bilirsənmi hansı səviyyədə yaşayırlar? Sən bura qaçıb, bu rejimin əlindən qaçıb gəlmiş insanları ələ keçirib onlara 30-35 min avro ildə ayı 3000-3500 avro pul təklif edirsən ki, Orduxana yaxın getməyin, qoyun bu hakimiyyət qalsın, ölkəmizi talan edək, Xocalı adından, Qarabağ adından suyu istifadə edək və sizə də 35 min verək, kef eləyin burada. Beləmi istifadə edirsiniz ölkəmizdən, vətənimizdən, dövlətimizdən, xainlər, satqınlar? Bəli, Mətin Uluxanlı, satqınların başını biz əzəcəyik. Bəli, əzəcəyik. Çünki bunlar elə Mətin Uluxanlı qardaşım, bil ki, burada Hollandiyada, Avropada, Almaniyada bu qaçqın adı altında xainlik edənlər, sizin hamınızı mən tanıyıram. Bir-bir sizin hamınızı tanıyıram. Adınızı bilərəkdən çəkməyəcəm, amma sizi məhv edəcəyik. Mən sizin adınızı çəksəm, sizin bir yeriniz şişər, dombalarsınız. Və gedib bundan istifadə edərsiniz. Hamınızı tək-tək tanıyıram. Təşkilatların içinə burada neçə təşkilat var? O təşkilatların içinə girmiş xainlər, satqınlar,
Her şeyden istifade edersiniz. Her şeyinizi satarsınız ki oturum alasınız. Orduxanın adına ləkə yaxasınız. Bugüne kadar çalıştım, ne kadar çalıştım ki, çalışıram ki şeffaf kalım. Hiçbir yalana, hiçbir maşinlikliğe karışmayayım. Hiç kimden hiç ne istemeyeyim. Yine de benim hakkımda siz alçakçasına kara propaganda, kara PR edirsiniz beni. Ama onu bilin ki, ben yola sizin için, siz hainler için çıkmamışam. Vətənim, Azerbaycanım için çıkmışam. Bunu unutmayın. Beni bu yoldan tek ölüm ayıracak. Bunu bilin. İndi siz ortalığa gündemi değişmek için yüz cürə oyunlar atırsınız. Mən İlham Əliyevin karşısına dostlarımızla çıxdım burada. Onlar da korkmaz övladlardılar. Siz amma gedib oyun oynuyorsunuz səfirliklerle. Siz amma gedib nə bilim fırıldaqlar işlədirsiniz Xocalı adından, nə bilim Qarabağ adından. Budur mu sizin vətənpərvərliyiniz? Bəli. Cavanşir Vəliyev, satqın, xəyanətkar, xain, anti-milli ünsür hər yerdə var. Var, amma bizlər bunların qarşısını almalıyıq. Elmar Elminur, təxribatçısan, çəkil get buradan. Çəkil get buradan, təxribatçı. Elmin Elminur. Təxribatçıdır bax bu adam. Bunu oradan aralansın. Get. Ha, bugün benim temam oyun değil. Bugün benim temam Azerbaycan'ı bugüne salan hainlerdiler. Gündem değişmek için ortalığı karıştıranlar hayanetkar satkınlardılar. Bizim gündemimiz de, gecemiz de, gündüzümüz de, 24 saatimiz de, ilimiz, günümüz, ayımız, her dakikamız bu şerefsiz rejime karşı mübarize olmalıdır. Ara karıştırmak yok. Gündemi değiştirmek için aranı karıştıranlar bu rejimin tulalarıdırlar. Bunu bilin. Bunu unutmayın. Özleri süni şekilde gündemi karıştırmak için her bir tema atırlar. Bugün Azerbaycan'ı talan eden Aliyevler, Paşayevler, bu deputatlar, bu nazirler ve Avrupa'ya sepelenmiş sefir konsul adı altında, diaspora adı altında Fuat Muradov'un tulalarıdırlar. Bunlardan danışacaksınız her gün. Bunlardan danışacaksınız her gün. Çünkü Ermeniler bunlardan istifade eder. Ermeni kilselerine bunlar mühte gaz verirler. Bugün bize nağıl danışmasınlar. Vüsal, sen ne vaxt danışmışsan Ermeni kilselerine niye gaz verip bu insanlar mühte şekilde? Bu bir siyasetti. He? Yok bir. Armuttu. Armut. Al ye. Hansı birlik? Birlik ne demekti birlik? Xocalı, Qarabağ adı altında büdcəni talan edenlerle mi biz birleşeceğiz? Aziz vatandaşlarım, kimle birleşeceğiz? İlham Əliyev Azerbaycan halkını diz çöktürüp siz bununla mı birleşeceksiniz? Onun atası separat danışıqlara gedib Qarabağı satmadı mı Ermeni qohum əqrabasına, əmsi, dayısı, nə bilim, xalası uşaqlarına, hə? Satmadı mı? Faklar yoktu mu ortalıkta? Biz bunu durmadan deyirik. İndi Vüsallar gelip burada hissiyat oyunu oynuyorlar Qarabağ adı altında. Siz Qarabağ alarsınız mı? Siz Qarabağ problemi halledersiniz mi? Bəs neden istifade edeceksiniz sonra? Bəli, İlham Əliyevin adından ne kadar ki istifade edecekler, ne kadar ki onun adından istifade edip ülkeni talan edecekler Vüsallar, ne bileyim, kimler kimler, səfirliklər, diasporaçılar. O vaxta qədər də İlham Əliyevdir birinci xain. İlham Əliyev parlamenti buraxmalıdır. Yenidən parlament seçkiləri keçirməlidir. Özü etməlidir bunu. Yap hakimiyyət partiyasından heç bir insan üzv olmamalıdır. Və bugün parlamentdə oturanlardan heç biri yenidən öz kandidatlığını verməməlidir seçkilərdə. Yenidən seçkilər seçilməlidir. Nazirlərin hamısı buraxılmalıdır. Mehriban Əliyeva işdən çıxarılmalıdır. İlham Əliyev tərəfindən olunmalıdır bunlar. Çünki onun adından istifadə edib yeyib dağıdırlar ölkəni. O da cavabdeh olmalıdır buna. Sonra bütün siyasi məhbuslar azad olunmalıdır. Heydər Əliyevin heykəlləri
yavaş yavaş bu ilin axırına qədər bir dənəsi də qalmadan özü qaldırtdırmalıdır. Bunların hamısını edəcək. Bunu etmədikcə bu Azərbaycan xalqına qarşı soyqırım edəcək və bundan istifadə edən müsallar olacaq. Və axırda İlham Əliyevin də boynunun dalından vuranlar elə müsallar olacaq. Bunu bilin. Hollandiya səfirliyindəki DTX agenti müsal. Özünü yığışdır. Bax sənə deyirəm. Özünü yığışdır. Dövlətimizin adına ləkə gətirmə. Burada söz verirsən ki, sizə oturum düzəldəcəklər kimlərəsə və onları dövlətin adından istifadə edib mən özüm Orduxan, mən heç vaxt bu dövlətin adına ləkə gətirməmişəm. Mən heç vaxt deməmişəm ki, mən mühacirəm. Bunu yadınızda saxlayın. Mən o ləkəni dövlətimə yaxmamışam. Sizlər yaxırsınız. Sizlər yaxmışsınız və gəlib burada da həmin o istifadə etdiyiniz adamlara yaltaqlıq edirsiniz. Bunu haram yedizdirirsiniz övladlarınıza. Şəhid anasının pulunu yedizdirirsiniz. Siz deyirsiniz ki, siz övlad böyüdəcəksiniz. Bəs o şəhid anası bir qarın aç, bir qarın tox övlad böyütdü. Şəffaf, təmiz. Çünki niyə o şey təmiz böyütdü? Çünki o kasıb ailədir. Kasıb ailələr hamısı təmiz böyüdürlər övladlarını. Və övladı getdi əskərliyə. Çünki haram yeyənlərin övladları getmir əskərliyə. Ölmür, şəhid olmur əskərlikdə. O halal pul malı ilə, halal alın təri ilə qazanılan analar verdilər övladlarını, şəhid etdilər. Siz onlara veriləcək pulları gəlib Avropada, kamplarda gəzərək vətəni satan xainlərə yedirtmək istəyirsiniz. Budur mu sizin vətən sevginiz, xainlər? Xahiş edirəm canlı yayımımızı paylaşın. Edə bilməzlər, amma başa düşürsünüz, əziz qardaşım, DTX mənə, heç kim mənə heç nə edə bilməz. Mənim heç yanımdan yel olub ötə bilməzlər. Çünki mən haqqa, ədalətə, Allaha, təmizliyə, şəffaflığa, namuslu mübarizəyə sığınmışam. Mənim üstümdə bir ləkə ola bilməz. Bunlar amma, gör nə edirlər, əlləri hər şeydən qırılıb deyirlər ki, Orduxan söhüş söhür, normal mübarizə aparsın. Şərəfsizin adı şərəfsizdir. Mən bunu demişəm, deyəcəm də. Şərəfsiz, şərəfsizdir. Bu şərəf sözü söyüş deyil. Onun arxasına siz qoyduqda niyə bu söyüş olmalıdır? Ləyaqət sözü söyüş deyil. Əgər bir insan ləyaqətini satıb şəhid anasının pulunu yeyirsə, şəhid ailəsinin pulunu yeyirsə, bu ləyaqətsiz, şərəfsizdir da. Övladlarına haram yedizdirən şərəfsiz deyilmi? Bu adam mən, hansı ad verəcəksən buna? Əlbəttə bunlar olmasaydı, ölkəmiz bugün də olmazdı. Bununla mən sizinlə razıyam. Bunlar da ölkəmizi bugünə qoyanlar. Orada insanlarımızı, xalqımızı terror edirlər. Bir adama biznes qurmağı, iş qurmağı icazə vermirlər. Həmən tökülüşürlər üstünə. DTX bir tərəfdən, Bantaddel bir tərəfdən, Ramilin banditləri bir tərəfdən, nə bilim, Mədətin banditləri bir tərəfdən, İlham Sevər banditlər bir tərəfdən, Mehriban Sevərlər bir tərəfdən xalqımızı terror edirlər. İnsanlar acınacaqlı durumdan qaçırlar Avropaya. Burada da bunları rahat buraxmırlar. Bu şərəfsizlər. Siz kimsiniz axı? Siz niyə bu ölkəyə, bu vətənə xain kəsilmisiniz? Xainlər. Ölkəmizin içində də satqınlar. İlham Əliyevi, nə bilim, Mehriban Əliyevi günlərindən çıxartmaq üçün gündəmə gündə bir oyun gətirirlər. Xəyanətkarlar. Min dəfə demişəm, əgər sizin məqsədiniz bu vətəni xilas etməkdirsə, namusla, şərəflə, qeyrətlə, şəffaf, çıxın ortaya. Xahiş edirəm, canlı yayımımızı paylaşın. Yoxsa gəlib burada Səhiyyə sistemi, bir hansı sistem var qardaşım, İlqar Məmmədov? Hansı sistem var? Səhiyyə sistemi var, hüquq sistemi var, nə sistemi var ki? Hamısı İlham Əliyevdir, bütün sistem İlham Əliyevdir. Qonşunun töyüq oğrusunun da
işin nezaret, öz nezaretine götürür. Gedir ancak lentalar kesir. Süpermarketlerde gedir marça marça öpüşür öz DTK agentleriyle. Cemaatin gözüne külüfürürler. Gedirler park açılışına, parkın kabağında otururlar. Etrafındaki yüzlerle ahran, ne bileyim ne, şovlar gösterirler. Bunlara biz deyirik ki siz ülkenin yakasını bırakın. Bunlar hakimiyette kalmak için, halkı aldatmak için şovlar yaradırlar. Ya siz bu külü kimin gözüne üfürürsünüz? Siz ülkeni talan edirsiniz. Siz ülkeni mahvetmişsiniz. Hiçbir sistem işlemir. Bugün bana dediler ki Masallı'da yine asan hizmette böyle rüşvet var. 10 manatı alıp koyarlar ciblerine. Biraz teselli olunması için. Siz ülkeni bugüne koymuşsunuz. Hansı sistem işleyir ki ülkede? Hiçbir infrastruktur işlemir. Bir kanalizasyon sistemini kurabilmediniz. Bir yol kurabilmediniz. Her şey berbat vaziyette. Gelip hele burada da Avrupa'da da öz meddahlarınızı, yaltaklarınızı tökmüşsünüz. Yazık Azerbaycan halkının canına. Bes ya terör edirsiniz, ya korkudursunuz, ya ne bileyim deyirsiniz kömeği edeceğiz, ya pul vereceğiz. Övlatlarıyla korkudursunuz. Siz çaşmışsınız, siz kudurmuşsunuz diyesen. Bu vatanın övlatlarını, oğullarını, gayretli, namuslu övlatlarını siz saymırsınız mı? Sizin başınıza biz oyun açarız. Bu vatanın hele değilsiniz belki hamını mahvetmişsiniz, he? Hamını korkutmuşsunuz, hamını rezil etmişsiniz, he? Yok. Sizin başınıza biz oyun açarız. Müsallar, gelip burada elin kolun sallayıp Azerbaycan halkını terör edirler. Kocalı soykırımı, Ermeni, Qarabağ deyirlər. Biz itinglər keçirəndə hardasınız? Biz şəhid ailə şəhidlərimizin aprel döyüşlərində şəhidlərimizin 40-ını verəndə həmin səfirliyin qabağında siz gedib ermənilərlə, ruslarla, nə bilim, kimlərlə 9 may qələbə günü qeyd edirdiniz Rusiya səfirliyində. Xəyanətkarlar. Hələ bir propaganda da yayırsınız ki ruslar işğal edib ermənilərlə Qarabağı. Və nə oldu? İşğalçı ilə gedib bir yerdə siz 9 may qələbə günü qeyd edirsiniz. Georgi lentasını sinənizə taxırsınız. Hələ Mehriban Əliyeva da quru atarlıq eləyirdi bu il 9 may gününü Bakıda. Stalinin bayrağını yerlətdirirdi. Siz busunuz. Şərab içəcəksiniz demirdin mi Mehriban Əliyeva? Demirdin mi? Buna niyə cavab vermirsiniz? Hə? Psevda, nə bilim, ura patriotlar. Niyə demədiniz Mehriban Əliyeva xeyrola çaxır içəcəyik? Yenə biz dedik. İlham Əliyev çıxıb deyəndə ki, ermənilərin xaişi ilə müharibəni durdurdu. Hə? Ermənilərin xaişini dinləyirsən, hə? Şərəfsiz Paşinyan, işğalçı dövlətin başında duran işğalçı Paşinyan Şuşada kebab çəkir, yallı gedir. Öz xalqı ilə bizə yanmışlıq verir. Bizim də o Nəsibovdu, nə bilim, Nəsir, nə bilim, Nəyevdi deputat deyir ki, erməni əskəri adları o qədər parazit yaradıblar ki, doğub törüyüb töküblər ki bu 25 ildə. O qədər xain yaradıblar ki, sayı hesabı yoxdur. Adları da yadda qalmır. Erməni əskərləri deyir, əylə-əylə gəzirlər. Paşinyan da əylə-əylə kebab çəkirdi. Əylə-əylə yallı gedirdi. Xəyanətkar, satqın, alçaq. Bunları hamısını sən o hakim ailəyə yaltaqlanmaq üçün edirsən. Niqadiyaylar. Hə, İlham Əliyev də əylə-əylə görüşürdü elə Paşinyanla. Ya bir işğalçı ilə sən nə görüşürsən, hə? Hə? Sən onu tutub yıxasından, mən eləyərəm. Kişi deyiləm eləməsəm. Tutub yıxasından deyərəm, mən şərəfsiz. Sən kimsən mənim torpağımda kebab çəkirsən, yallı gedirsən. Amma oturursan yanında çünki qorxursan hakimiyyətini tərk etməkdən. Qorxursan əlindən bu rejimi alalar. Çünki sən pul xəstəsisən, hakimiyyət xəstəsisən. Dədən Heydər də Qarabağı satdı hakimiyyətə gəlmək üçün. Mehriban Əliyeva həmin o erməni lobbilərinin ən güclü olduğu Fransanın prezidenti Sarkozidən xaçı sinəsinə taxmadı mı, hə?
Siz hakimiyet için her şeyi satırsınız. Sana derler ki gel otur o hain satkın Paşinyan'ın yanında, murdar Paşinyan'ın, Ermeni'nin yanında. Eyle eyle gidip oturursan, kılçağı bele koymursan Tay. Azerbaycan halkının karşısında ancak kılçağı aralayıp koyabilirsen. Gidip büzüle büzüle eyle eyle oturursan Paşinyan'ın yanında. Elin sıkırsan. Niye tutup yıkasınlar? Bu kadar mı senin için bu vazife, bu ne? He? Niye tutmursan yıkasından? Niye getirmirsen esirlikte olan Şahbaz'la Dilgem'i? Niye tutup onlardan bir general Afgan muhtarlığını götürüp aparırsan başına torba geçirerek? Hiç mi bu dünyada bir Ermeni generalına rast gelmedin ki onun başına torba geçirdip aparasan Azerbaycan'a, Dilgem'le Şahbaz'la değişesen? Yoksa yine Ermenilere bir iki milyard vereceksen, her hansı bir seçkinin seçki kabağı alacaksan Şahbaz'ınla Dilgem'i istifade edeceksen onlardan hal kazanmak için, he? Onu gözlüyorsan, he? Hay hain! Hay hain! Övlatlarımızdan istifade edirsen öz şahsi menafilerin, aile menafileri için. Ve Avrupa'ya gönderdiklerinin de hamısı hain satkınlar. Sizi ancak ayakta saklamak için edirler. Niye? Çünkü bunlar inanırlar ki İlham Aliyev, Paşayevler, Aliyevler hakimiyette oldukça bunlar hamısı yaxşı yaşayacaklar. Haindiler. Övlatlarını haram yedizdirecekler şerefsizler. Şerefsiz şerefsizdir. Vətənini satan, övladına haram yedizdiren, rüşvet kor şerefsizdir, neyagetsizdir, haindir. Bunu unutmayın. Diyeceğim. Ölümüne diyeceğim bunu. 339 nefer bakır. Xahiş ederim canlı yayımımızı paylaşın. Elə paylaşın ki geçsin İlham Əliyevin düz gözüne girsin ki ona burada o karşılama şovları kuranlar hamısı yalandı İlham Əliyev. Eşidirsen mi? Eğer bunları bilirsen, görürsen ise demek satkınsan. Benimle görüşebilmedin. Benim kabağıma çıkabilmedin. Mene hiç pencereni yendirip aşağı salam diyebilmedin. Hiç salam demeyeydin. Mene çıkıp oradan bir ağır söz diyeydin. Çünkü korkaksan. Sen ancak böyle hainlerin, satkınların, ülkemize hıyanetkarların hesabına hakimiyette kalırsan. Ve bunlar da onu bilirler. Canlı yayımımızı paylaşın. Seymur Güneşli geldi indi canlı yayıma. Xahiş ederim paylaşın. Korkmayın hiç kimden. Hiç kim size demeyecek ki Orduhan'ın canlı yayımını niye paylaştın. Ben bu vatan için, bu halk için, bu azatlığımız için canımı ortaya koymuşam. Her günde sübut edeceğim bunu size. Kim ki hıyanetkarcasına, satkıncasına bu meydana atılıp onları göreceksiniz. Menafe için, mal için, pul için, ne bileyim ne için, Avrupa'da gelip yaxşı yaşamak için. Bunların hamısını tanıyacaksınız yakın kısa zamanda. Ben sübut edeceğim. Ben siyasi muhacir değilim. Ben bura Azerbaycan'ı satarak gelmemişim. Azerbaycan hakkında 80 sayfalık satkıncasına intervüler yazarak gelmemişim. Bunu yadınızda saklayın. Ben bu meydana atılmışam özüm. Beni hiç kim meydana atmayıp sözler vererek bana. Ben bu meydana atılmışam ve bu katara, azatlık meydanına giden katara, bunu ben bir neçe defa misal çaymışam. Minmişim, bu katara minip düşen çok olacak. Farklı şekillerde bu katara biletler alanlar çok olacak. Neyini satarak, neyini vererek, hansı stansiyada düşecek, her hansı bir menafeyi için onu da göreceğiz. Benim mindiğim katar azatlık meydanına gelir. Azatlık meydanına. Ya o katardan benim ölüm ya dirim düşecek o azatlık meydanında. Satkınlar, müsallara bak, müsallara bak, gör. Gelip burada satkıncasına hıyanetkarlar, vatan hainleri, şehit pulu yiyen şerefini satmışlar. 25 yıldır siz Xocalı, Xocalı deyirsiniz. Niye etmirsiniz? Niye bir şey edebilmirsiniz? 25 yıldır. Çünkü etmezsiniz. Siz Xocalı'dan suyu istifade edirsiniz. Qarabağ'dan suyu istifade edirsiniz. İnsanların hissiyatıyla oynuyorsunuz hainler. Ortaya bir vatansever çıkan gibi ona kara lekeler yakmaya başlıyorsunuz. Kampanyalar. Günde bir oyun oynuyorsunuz.
Hainlerin başında duran elə İlham Əliyevdir. Ondan istifadə edirlər. Salam olsun Süleyman Süleymanlı qardaşım. Paylaşın xahiş edirəm canlı yayımımızı. Fərhad Nəsirov, paylaşın canlı yayımımızı. Hamı paylaşdın. Mətə Türksoy, paylaşın. Ramin Azı, paylaşın. Solmaz Şəkər xanım, paylaşın, xahiş edirəm. Arifə Mədin, paylaşın. Hamı paylaşdın bu canlı yayımı. Gedib mesajımız, mənim mənafiyim artıq bilirsiniz. Azərbaycandır, vətənimizin xilasıdır. Mənim heç bir, heç nəyə ehtiyacım yoxdur. Heç bir, hər bir Azərbaycanlıya, hər bir vətənsevər, vətənli, vətəninin bugününə laqeyd qalmayan Azərbaycanlıya mənim kimi yaşamağı arzu edirəm. Və mənim kimi vicdanı olmağı arzu edirəm. Mənim kimi şərəfini satmayan arzu edirəm. İndi bu videodan sonra çoxlarınız deyə bilərsiniz ki, çox Orduxan mən elədi. Mən bunu bilərəkdən eləyirəm. Mənim çox videolarıma baxarsınız. Baxarsınız. Görərsiniz ki, belə şeyləri etmirəm. Amma bugün yetər artıq. Yetər. Şərəfinizi satmayın. Xəyanətkar olmayın. Gəlin bu vətəni xilas edək. Gəlin İlham Əliyevə döşəyək. Ancaq bu xəyanətkar satqın sülaliyə döşəyək, bunları devirək. Məhməd Hüseynov, paylaşın xahiş edirəm. İsa, paylaşın. İsa Vəliyev, Akif Arazov, paylaşın canlı yayımımızı. Heydərov Tahir, paylaşın canlı yayımımızı. Heydərov Tahir, mübarizəmiz ölümünədir. Bunu yadınızda saxlayın. Zafər Əhmədov, qardaşım, paylaşın. Mən bunu atam anam üçün demirəm. Mənim atam anam rəhmətə gedib. Ailəm də ki, Azərbaycandadır. Ailəmə də deyirəm. Paylaşın canlı yayımımızı, kimin xain olduğu, kimin satqın olduğu, kimin şərəfini 5-3 manata satıb ailəsinə haram yedizdirdiyi ayan olsun. Yetər artıq, yetər. Gəlin bu vətəni xilas edək. Gəlin bu vətəni bu bəladan, bu satqınlardan, bu xainlərdən xilas edək. Gəlin vicdanla, şərəflə, namusla bu vətənimizi xilas edək. Nə qədər başı aşağı biz Azərbaycanlıyam deyəcəyik. Kamplar doludur Azərbaycanlılarla. Axı bu baş aşağılığıdır. Axı bu töhmətdir. Biz kişilikdən, namusdan, qeyrətdən danışırıq. Gəlin şəxsi qeyrətdən keçək milli qeyrətə. Gəlin milli qeyrətlərimizdən düşünək. Nə qədər Ukrayna gedir, Gürcüstan gedir, Ermənistan gedir. Bu şakallardan biz canımızı niyə qutara bilmirik? Nə qədər çəkəcək bu? Bu alçaqların toplumundan. Nahid Ağayev, nə təxribatı ilə məşğulsan, qardaşım? Nə təxribatıdır bu? Hə, danış da, özün kimin haqqında istəyirsən danış. Mənim danışmağa temamı görmürsən, nə deyil? Bu nə deməkdir? Allah verdi babayev. Orduxa mı? Ordumuz bərbat vəziyyətdə. Ordumuzda korrupsiya var. İndi də deyirlər ki, ermənilər Zakir Həsənovu öldürtmək istəyir. Xeyir ola, ya ermən. Gör, buraxdıqları paraşıya bax, Gör, bunlar gündəm dəyişmək üçün nə qədər alçaqlıqlar edir. Siz ermənilərlə əl bir deyilsiniz. Hamınız ermənilərlə əl bir deyilsiniz, Sən Zakir Həsənov, sən cəmaatı öz killerlərinlə mitingə çıxanları döydürtmürsən, Bəli, bu rejimi sonun gətirəcəyik. Xahiş edirəm canlı yayımımızı paylaşın. Durmadan paylaşın bu canlı yayımı. Mən özüm üçün danışmıram. Artıq mən bunu sübut etmişəm. Daha bunu artıq nə qədər sübut edəcəm ki, mən özüm üçün danışmıram. Ya siz yani bu qədər sizi zombiləşdirib bu rejim, yani bu qədər zombiləşmişsiniz ki, bu vətəni səmimi olaraq, təmiz olaraq sevən bir adam yoxdur. Ya siz onda özünüzə necə Azərbaycanlı deyirsiniz?
Yani siz bu kadar mangurtlaştırıp ki bu rejim ki deyəsiniz ki elə hamı pula işləyir. Ya mənim öz pulum var. Niyə mən pula işləməliyəm? Niyə mən hər hansı bir şərəfsizin puluna işləməliyəm? Bir namusun. Bəs bu vətəni kim xilas edəcək? Bəs bu vətən üçün nə vaxt şəffaf, təmiz ortaya çıxacaq biz? Çox sağ olun əziz qardaşım Nicat. Bilirəm, çox sağ olun. Rusiyada doğrudan da şərəfli övladlarımız var. Rusiyada ləyaqətli övladlarımız var. Amma xahiş edirəm, təxribatlara, oyunlara getməyin. Oyunlara getməyin. Bu vətəni xilas etmək üçün, Qarabağımızı almağımız üçün, ədalətin ölkəmizdə bərqərar olması üçün, demokratik, azad bir ölkənin qurulması üçün bu rejimdən xilas olmalıyıq. İlham Əliyev deyilən o ölkəni ələ keçirmiş diktator, uzurpator, avtoritar despotdan xilas olmalıyıq. İndi onun yerinə hazırlaşan Mehriban Əliyeva qorxunç insanından biz azad olmalıyıq. Paşayevlər sülaləsindən azad olunmalıyıq biz. Bunu qafanıza taxın. Budur əsas. Budur. Bunlar heç bir islahat, heç bir nə bilim nə edən deyillər. Görün, biz bunlara deyirik ki, özünüzü düzəldin. Bunlar Azərbaycan xalqını doluyurlar, çıxırlar hər gün bir yerdə mühafizi ilə, nə bilim, 1 milyon dollarlıq maşınlarla, qollarında 500 min dollarlıq saatlarla, əyinlərində Gucci, Mucci, kasıb küsü var, ağzında dişi olmayan arvatlarla öpüşə-öpüşə ölkə gözəl yaşayır. Markete girirlər, o marketdə heç qoyun-quzu saxlamazlar Avropada. Girir marketə, qapının da ağzında mühafizə belə dombalıblar hamısı. Yadıma bilirsiniz nə düşür. Gəlmişdi 2014-cü ildə Azərbaycan Avropa Şurasına sədirlik etdiyində bu gəlmişdi Avropa Şurasına. Onda da biz ağzı qara aksiyası keçirdik. Sağ olsunlar, vətənsevər o medialar, nə bilim qəzetlər, qruplar paylaşmadılar ki, biz İlhamın qarşısına çıxmışdıq onda 2014-də. Özlərin qorudular. Hə, yadımızdadır hər şey. İndi mənim İlhamın qarşısına çıxmağımı da ancaq Facebook həll elədi, YouTube həll elədi. Heç kəs çıxardım onu paylaşmadı ki, paylaşan bir iki nəfər oldu, yadımızdadır o. Hə, fırıldaqlar, fırıldaqsınız hamınız. Gəlib İlham Əliyev çıxır indi küçələrdə lenta kəsməklə məşğuldur. Durub Azərbaycandan gəlir, yeni binanın lentasını kəsir. Nə qədər alırsan o lentanın kəsilməyinə İlham Əliyev? Nə qədər alırsan? Axı biz bilirik ki, sənə rüşvət verirlər bununla bağlı. Sən kimə nağıl danışırsan? Mehriban Əliyeva da rüşvət alır, Ramiz Mehdiyev də rüşvət alır, hamınız bir-bir rüşvət, ailələriniz rüşvət alır sizin durumunuzdan istifadə edərək. Xainlər, yoxsa görün, səfirliyin açılışıdır, 30-40 milyonlu səfirliyə açılır. Qapı açılan kimi İlham Əliyevin birin-birə Allah öldürsün, öləndə şəkili ora yapışdırılsın. Yapışdırıblar səfirliyin girişinə. Bu qədəm narsizdir də, bu adam xəstədir də. Və bu səfirliklər gəlib Xocalıdan danışır. Nə oldu? Niyə Xocalı soyqırımın vurmursan ora, hə? O Xocalıda olan abidənin, ananın əlində övladı, onu niyə qoymursunuz bütün səfirliklərin girişinə? İlham Əliyevin, o satqın, erməni Heydər Əliyevin büstlərin qoyursunuz səfirliklərinə. Belə Xocalı sevirsiniz, Qarabağı qoyun da. Bütün səfirliklərdə girən kimi Qarabağ, Xocalı yazın da, yazarsınız. Heydər Əliyevin ancaq sitatların, girdirmə sitatların asarsınız oradan. Xainlər. Azərbaycan bayrağından istifadə edirsiniz, Qarabağdan istifadə edirsiniz. Xəyanətkarlar. Suallarınızda nə var? Gündəmdə bu rejim olmalıdır hər gün. Bu rejimin hər hansı bir məddahının yalan işlətdiyini hər gün gündəmə gətirməlisiniz.
Axtarın, tapın, hər hansı bir konsul, hər hansı bir səfir, hər hansı bir deputat, hər hansı bir nazir, onların övladları, qohumları nə qələt edirlər, onu çıxardın gündəmə. Onu çıxardın gündəmə. İlham Əliyev necə dağıdır ölkəni, onu çıxardın gündəmə. İlham Əliyevin övladları nə yeyib içirlər, nə dağıdırlar, Fransadan yeməklərini, içməklərini necə gətirirlər, Fransada yaşayan vətəndaşlarımız, o təyyarələrin, o gəliş-gedişlərin, o təmtərahlı görüşlərin çəkin, girin içlərinə, bunları ifşa etməliyik biz. Nə gündəm dəyişirsiniz siz durmadan? Çox artıq dərəcədə xahiş edirəm, canlı yayımımızı paylaşın. Kamil Bağırov, Fərhad Əskərov, Elman Əliyev, John Kerry, Amerika, paylaşın. Amerikaya salamlar, Almanyaya salamlar, Rusiyaya, Ukraynaya salam olsun. Vətəndaşlarımız, vətən oğulları, vətən qızları, vallahi billahi vətəni xilas etmək lazımdır. Siz məni bəyənməyə bilərsiniz. Siz məni bəyənməyə bilərsiniz. Amma mənim içimdəki vətən sevgisini, mənim qanımdakı, canımdakı vətənin azad olunması eşqini mənim içimdən çıxarda bilməzsiniz. Estağfurullah, Allah canımı alanda o eşq məndən çıxa bilər. Bunu unutmayın. Məni bəyənməyə bilərsiniz. Amma etdiyiniz vətən üçün dedikdə işə cavabdeh olun, şəffaf olun, təmiz olun, namuslu olun, qeyrətli olun. Övladlarınızı bəhanə edib haram yedirtməyin övladlarınıza. Ya bəhanə etməyin ki, mən universiteti qutarım, yapa üzv olurlar, universiteti oxuyum, yapdan çıxacam, əskərliyə gedim, gəlim, əskərliyimi qutarım, mən də başlayacam. Nə bilim, oturum alım, oturum alandan sonra başlayacam. Nə bilim, övladım, bəziləri deyir, övladım əskərlikdən gəlsin, başlayacam. Ya nağıl danışmayın mənə, nağıl danışmayın mənə. Sizin hamınızın qapınız döyüləcək, sizin övladınızı da əskərlikdə öldürəcəklər, burada Avropa kamplarında damarlarınızı da doğrayacaqsınız, nə bilim, narkoman da olacaqsınız, alkoqolik də olacaqsınız, dindən də dönəcəksiniz, dildən də dönəcəksiniz, vətənə xəyanət də edəcəksiniz, yalancı həmişə yalancıdır. Sən bir dəfə, nə bilim, mən oxuyum, işim, bu işi işləyim, övladım qutarsın, rüşvət alır. Ya siz bu haram yedizdirirsiniz övladlarınıza. Övladlarınız da haram yediyinə görə böyüyüb sizin kimi haramzada olacaq. Bunu unutmayın. Gəlin bu vətəni xilas edək. Trolların qənimi, xoş gəldin. Qənimi olaya bu trolların, qənimi. Qazaqistandan salam olsun, Qazaqistana salam olsun. Qazaqistanda da bir Nur Sultan şəhəri tikildi. Heydər Əliyevin davamçısı Nur Sultanik, Nur Sultanik. Amma o Azərbaycandakı kimi şəraiti yaratmayıb Qazaqlar üçün. Rusiya bazarlarında, ya nə bilim, Rusiyanın şəhərlərində taksavatlıq eləyənlər Qazaqlar deyil. Bizim vətənimizin övladları, vətənimizi sevən oğullarımızdır. Məcburən gediblər ora, azərbaycanlılardırlar. Və orada da imkan vermirlər. Ara qarışdırırlar, bir-birinə saldırırlar. Ortaya yeni-yeni insanlar çıxardırlar ki, bəs bunlar güya Qarabağ, anti-erməni. Ya, İlham Əliyevdir birinci anti-Qarabağ. Birinci anti-Qarabağ İlham Əliyevdir. O almır Qarabağı. Siz kimə nağıl danışırsınız? Ətrafına yığdığı banditlərlə. Bugün canlı yayımda çox qalacam. Bugün canlı yayımda hər şeydən danışacaq. Hər şeydən. 28 may Hollandiyanın Apeldoorn şəhərində bugün axşam o elanı bir də paylaşacam. 28 may ikinci gün Hollandiyanın Apeldoorn şəhərində 28 may bayramımızı qeyd edəcəyik. 28 may bayramı 28 mayda qeyd olunmalıdır.
26'sında, 25'inde, 23'ünde Lapullar Hocalı soykırımını hakimiyet gedip 22'si fevralda Brüssel'de geçirdiği kimi. Ya bu 26'sı olup 26'sında bunu anmalısın. 28 May bayramı 28'inde anılmalıdır. Bunu siz ne fırla? Onda gelin iyi yunayın deliğin. Ya bu il elemin deyin ki gelen eleyerek. Hakimiyet belki gelen icaze verecek. 28 May bayramı bizim cumhuriyetimizin günü, bayrağımız bugün 28 May günü qeyd olunmalıdır. Bunu yadınızda saxlayın. Hər hansı bir satqın Avropalının futbola gəlməsi bizi çox maraqlandırır mı? Biletlərə baxdınız mı? Biletlərə baxdınız mı siz? Biletlərin qiymətin İlham Əliyev, Mehriban Əliyevə yenə qaz vırıb qazan dolduracaqlar. Bu satqınlar pul qazanacaqlar. 28 May bayramını qeyd etməklə axı Heydər Əliyevin əli yoxdur orada. Bunlar pul qazana bilməz axı. Bunlar üçün təhlükə yarana bilər. Bunlar necə icazə verə bilərlər ona? Hər kəs Azad Medianı izləsin. Bəli. Etiraz yoxdur qardaşım. 28 May etiraz deyil. 28 May bayram kimi qeyd etsək kütləvi şəkildə bunun özü böyük bir göstəricidir. Niyə etiraz? 28 May Cümhuriyyətimizin günüdür. Hər kəs əlinə bir bayraq alıb gedəcək həmin abidəni yanına. Bayramımızı qeyd edəcəyik və heç bir etiraz səsi də çıxartmaq lazım deyil. Cümhuriyyət, bayraq, Azərbaycan 101 illik qeyd edirik. Məmməd Əmin Rəsulzadə şuarlar heç səsləndirmək lazım deyil. Əgər ora 20 min, 30 min Azərbaycanlı gəlib bu bayramı qeyd edəcəksə, nə gözəl bizə. Ələ hakimiyyət də mesajı alacaq da onda. Müsal usta, xayiş edirəm canlı yayımımızı paylaşın. Nicat Muradov. Mən partiya, təşkilat yaratmıram. Nə mənim mediyam var, nə Facebook-da səhifəm var. Mənim adıma açılan səhifələri də şərəfsizlər, namussuzlar açırlar. YouTube-da mənim kanalım var. Instagram'da benim profilim var. Hiçbir komersal internet bağlantım yoktur. Hiç yerden pul kazanmıram internet üzerinden. Facebook'ta da benim profilim var. 43.600 izleyicim var. Bunu bilmek asandır. Bunu bilmek asandır. Benim sayfam yoktur. Benim adıma açılan sayfalar hamısı hayanetkarlardılar. Bir tane yeni sayfa açılıp Orduxana destek olaq. Bəhruz adında dostumuz açıb. Və ona da demişəm ki, məni nə admin təyin elə ora, nə bilim, nə hazırlayıcı təyin elə, özün işlədəcəksənsə işləd. Orduxana dəstək olaq səhifəsi yaradıb. Bax, belə işləyəcəyik. Mənim adıma heç bir səhifə yoxdur. Mən partiya, təşkilat, nə bilim, nə, media qurmuram. Mən bu vətən üçün canımı verirəm və bunu hər dəqiqə sübut edirəm. Pulumu da özüm qazanıram. Kişi kimi 16 yaşımdan özüm qazanıram. Mən bunu bir iki dəfə demişəm. Mən 20 yaşımda, 21 yaşımda Cəbrayıl rayonunun Horovlu kəndinə sıfırdan Mercedes gətirmişdim. Köhnə Mercedesidir amma çox gözəl Mercedesidir. Ford Mustang gətirmişdim. Başqa maşınlar gətirmişdim. Və onun içində mənim qardaşlarım postlara gedirdilər. İndi şərəfsiz bir dənə satqın deputat çıxıb deyir ki, Orduxanın qardaşları da vuruşmayıb, özü də vuruşmayıb. Vüqar Zeynalov qardaşım, burada yaz, xayiş edirəm, WhatsApp-ı aça bilmirəm. Burada yaz, sözünü oxuyum. Vüqar Zeynalov vardı, bax, yanımızda, İlhamın qarşısına çıxanda. Əli Oğuz vardı, Nizami vardı, İlqar qardaşımız vardı. Bax, belə. Bunlardan qorxmamalıyıq biz.
Təxribatçısan. Tamil. Tamil, Tamil, Tamil. Ha. Füzuli bəy, salam olsun. Baxırsınız, təşəkkür edirəm. Bu mənfur rejimə qarşı birlikdə biz mübarizə aparmalıyıq. İlqar Bəhruz Məhəmmədov. Paylaşın, xahiş edirəm. İlqar Məhəmmədov. Real partiyasının rəhbəri deyir İlqar, bu İlqar Məhəmmədov. Real partiyasının rəhbəri adı eyni addı, amma yaxşı dostu, çox sağ olsun. Həmişə izləyir, həmişə paylaşır, həmişə yazır. Xaçmaz Quba salam olsun. Xaçmaza, Qubaya, bütün rayonlarımıza, Masallıya, Lənkərana, Yardımlıya, hər kəsə, Lerikə salam olsun. Gəncəyə, Sumqayıta, Bakıya salam olsun. Rusiyada yaşayan həmvətənlərimizə, Moskva, Nijni Novqorod, Vladivostok, Kaliningrad, salam olsun. Kaliningradda mənim kəndçilərim yaşayır. Salam olsun onlara. Adlarını çəkməyəcəm, birdən problemləri çıxar. Sual var, Sadiq Səlimov. Sualınız var, verin da. Nə ziyalıyı, qardaşım? Bayram, ya ziyalılar səsini salıb. Mən Azərbaycanda 2-3 ziyalı tanıyıram bu dəqiqə. Altay Göyüşovu tanıyıram. Nəsimi Məmmətlini tanıyıram. Demirəm, o adların çəkmədiyimiz ziyalı bunlardır mənim üçün. Susmurlar, yazırlar. Çalışırlar bu xalqı marifləndirsinlər, xalqın gözünü açsınlar. Bəli, Altay Göyüşovu izləyin. Gördünüzmü, yaşatmadılar Azərbaycanda. Universitetdən işdən çıxartdılar. İndi gəlib Almaniyada Alman uşaqlarına dərs verəcək. Görün, boyunuzu yerə soxum sizin. Təhsilimizi məhv etdiniz. Nəsimi Məmmətli kimi ağıllı insanlarımız status yazırlar. Dövlət idarə etməli, təhsil naziri olmalı insanlarımız gəlirlər Almaniyada universitetdə dərs deməyə. Balamutları, nə bilim, xainləri, satqınları, yaltaqları yığmısınız ətrafınıza, büdcəni talan edirsiniz. Şərəfli, ləyaqətli övladlarımızı da yaşatmırsınız ölkədə. İlham Əliyev, eşidirsən, ətrafındakilər hamısı xaindir, sabah səni baltalayan onlar olacaq. Səni xilas edən yenə Nəsimi Məmmətli, Altay Göyüşov, Orduxan olacaq. Bunu inan. Səni o marça-març öpənlər var, ha, küçələrdə. Onlar yaltaq olub, yaltaq da olacaq, onlardan nə istəyirsən sən? Əsl ziyalı kimdir qardaşım? Sən de, mən də görüm, da görüm. Bax, bir dəqiqə. Fəryadlı. Fəryadlı əsl ziyalı kimdir? Bax, bir dənə yaz, görüm oraya. Qısa adını yaz. Bayram Bayram. Salam olsun. Qardaşım, paylaşın canlı yayımımızı. Hə, bir dəqiqə. Deyim. Hə, Gözəl Gülər. Sualınıza cavab verməyəcəm. Çünki mən bu qədər danışıram. Əgər insanlarımız təxribatçıları, nə bilim, hakimiyyətin oyuncaqlarını tanımırlarsa, tanımayın heç. Maraqlı deyil. Başa düşdünüz? Bunca yıllardır biz deyirik. Mən ad çəkirəm ki, Altay Göyüşovu izləyin, Nəsimi Məmmətlini izləyin. Rəşid müəllim satqının təkidir. O Adil Əliyevə vurduğu tərifləri yaltağın təkidir, o Rəşid müəllim. Rəşid müəllimləri var, ziyalı eləyiblər Rəşid müəllimi. Gedir, götürün, aparın, o bir yerdə azdırın. Rəşid müəllim. Rəşid müəllim, hə, Firat. Rəşid müəllim Adil Əliyevə bugün Qənrə Paşayevlə müxalifət, anti-Orduxan propaganda apardıqları, ortalığa çıxartdıqları oyuncaqlarla mənə qarşı propaganda aparırlar. Tək mənə yox, müxalifətə qarşı. Açıq şəkildə mənə qarşıdır bu.
həmin o Adilə tərif qururdu, yaltaqlanırdı o Rəşid müəllim. Ziyalı, təzə çıxıb Ziyalı ola. Adil Əliyev bilmirik kimdir? Adil Əliyevin qardaşı Məhərrəm Əliyevdir. Onlar Azərbaycanın ən birinci korrupsiyoner ailəsi İlham Əliyevin ən yaxın adamlarıdırlar. Belə olmur, Hər şeyi izləyin, izləyin. Bir iki dənə yaxşı söz deyənə urra eləməyin. Görün arxasında nələr var bunun. Doğrudan tapıb ataram sənə. İstəyirsən mənə mesajda yazarsan, həmin o yaltaq şeyi məndə var videosu. Kopya eləyib atmışam ora. Yaltaq. Mənə elə ziyalılar lazım deyil. Düzgün, doğru bu vətəni sevən, bu xalqı sevən, şərəflə, namusla, haram yedizdirməyən ailəsinə. Bizə belələri lazımdır. Bunlar xilas edəcək bizi. Fıratlı qardaşım. Bəli. Qənrə Paşayeva da çox oyunlar oynayır. Hə. Çünki bunlar yaşadıkça, yaşadıkları həyatda o qədər xəyanətlər ediblər ki, İlham Əliyev dövlət cinayəti işləyib. Heydər Əliyev dövlət cinayəti işləyib. Paşayevlər, Hafiz Paşayev, Arif Paşayev, bütün sülalələri dövlətimizə qarşı cinayət işləyiblər. Bunlar hamısı cavab verməlidirlər. Deyən görüm Adil Əliyev haqqında nə yazırlar? Sarvan balası, xahiş edirəm söyüş söyməyin. Nə heç bir Adil Əliyev haqqında da, Qənrə haqqında da söyüş söyməyin. Maksimum mənim söyüşüm bilirsiniz nədir. Mən söyüş söymürəm. Şərəfsizə şərəfsiz deyirəm, satqına satqın deyirəm. Bunun başqa yolu yoxdur. Bunu Məmməd Əmir Rəsulzadəni də kitablarında görərsiniz, onlar da işlədib, Atatürk də işlədib. Xain xaindir, şərəfsiz şərəfsizdir, satqın satqındır. Bunu hər bir lider işlədib. Almaniyada da işlədirlər, Hollandiyada da işlədirlər, Rusiyada da işlədirlər, İngiltərədə də, Amerikada da. Yeni oyun çıxartmayın. Əgər şəhidin anasının pulunu yeyirlərsə, şəhid anası özünü asırsa, bu ən ağır söyüşdür Azərbaycan üçün. Azərbaycanın şərəfli övladı üçün. Bunu unutmayın. Bu söyüş propagandasını müxalifətin adına, mənim adıma yayanlar şərəfsizlərdilər. Qeyrətsizlərdilər. İlham Əliyevin, Mehriban Əliyevanın tulalarıdırlar. Bunu bilin. Hər hansı bir yerdə söyüş söymüşəmsə, şərəfsiz, ləyaqətsiz xaindən başqa, maksimumda ən pis yola gedənlərə oğraş demişəm. Oğraş da onlara layiq sözdür. Bəli, oğraşa oğraş demək lazımdır. Qadın alveri ilə qadınlarımızı, analarımızı, bacılarımızı prostitusiyaya məhkum edənlər oğraşdılar. Və onun pulunu öz anasına, bacısına, oğluna, qızına yedizdirənlər namussuz, şərəfsizdir. Bunu niyə siz qəbul etmək istəmirsiniz? Buna nə ad qoyacaq biz? Xahiş edirəm, canlı yayımımızı paylaşın. 437 nəfər baxın. Heç kimdən qorxmuram mən, bunu neçə dəfə demişəm sizə. Müxalifətin içindən mənə qarşı söyüş söyənlər olur, nə bilim, propaganda aparanlar olur. Mənim üçün onların, mənə o hakimiyyətin tulaları kimi söyüş söyənlərin fərqi yoxdur. Söysünlər, cavab verməyəcəm. Qoy söysünlər, xalq da görür ki, kim kimdir. Nə əlaqəsi var yani? Şəffaf mübarizə aparın, şərəflə mübarizə aparın. Bir də sizə and içirəm. Bəlkə də bu yeri deyil, anamın qəbrinə and içirəm. Mənim heç bir saxta profilim yoxdur. Əgər mənə Allahın lənəti olsun, əgər mənim bir saxta profilim varsa, mənim bir dənə Facebook üzərində profilim var. Bax, bu canlı yayım gedən profildir. YouTube-da Orduhan adıyla YouTube kanalım var, reklamsız, bilərəkdən, spesialini, necə deyərlər ruslar, spesialini, onu mən reklam buraxmıram, komersiyaya qarışmamaq üçün,
Instagram'da da profilimdi. O da komersiya deyil. Ona ne mən panel vurdura bilərəm. Bəzi axmaqlar, düşüncəsizlər deyirlər ki, Orduxan panel vurdurub videolarına baxıcı sayını artırmışdı. Bir ara Instagram'ın səhifi olaraq mənim 3-4 videoma Nürnberg'deki şeydeki Nürnberg'deydi deyəsən, hə? Yoxsa haradaydı şeydə? Oralarda hardaysa bir mitingdən sonra mənim Instagram'da videolarıma 10 milyon, 15 milyon baxış gəldi birdən-birə. Yəni mənim əlim olmadan. Bunu da dostlar mənə zəng elədi, dedi ki, o Instagram'ın səhvidir. Mənim heç bir panel vurmağa şansım yoxdur. Bunun hamısını bilərəkdən edirəm ki, siz görün ki, mən şəffaf mübarizə aparıram. Mənim üçün izləyici sayı, mənim çalışmağım odur ki, mesaj sahibinə çatsın. Şəffaf mübarizə aparaq. Sual, məsəl üçün, nə sualı verir qardaşım, Sadiq? Sual belə, Maltalı xanımı rəhmətlik nə yerdə qaldı? Sadiq Salimov, Avropanın başın buraxın, 1000 dəfə demişəm. Avropalılar bura qədər bizdən istifadə edəcəklər. İlham Əliyev pulları verir Avropalılara, onlar da yeyib kef eləyir, bax. Yollar, irizlər, sosial yardım, haqlarını yaşadırlar qadan alım. Dafnanı öldürdülər, o Maltalı Dafna xanımı. Məsələ bağlandı, getdi. Özümüzə müdafiə qurmaq üçün, özümüzün vətənimizi gəlişdirmək üçün İlham Əliyev kimi korrupsiyonerdən xilas olmalıyıq. Dünyaya təhlükədir İlham Əliyev, Mehriban Əliyeva. Çünki durmadan korrupsiyaya bulaşdırırlar bu Avropa ölkələrini. Puldan tökürlər. Bu pul Topayoğlu'nun elə şeydir ki, onun qarşısında hər adam dura bilmir. Hər adam dura bilmir. Mənim kimi, nə bilim, bir 10-15-20 nəfər kimi qeyrətli vətənsevər oğulları ələ ala bilmədiklərinə baxma. Hamını alırlar. Dafna kimisini ələ ala bilmədilər, öldürdülər. Çünki orada pul söhbəti var idi. Əssalam, Avropadan gözünüz üzün, Amerikadan, Rusiyadan Azərbaycan xalqı İlham Əliyevi devirəcək, onda Avropada bizimlə hesablaşacaq. Əssalam. Ya İlham Əliyev özü şərait yaratmalıdır. Özünün yenə sağlamlığı üçün, ailəsinin sağlamlığı üçün. Ətrafındakı xainlər onun başını yiyəcəklər. Təmizləsin. O hadılar, siyavuşlar, zahid oruçlar, nə bilim o Nasibovdur, nədir biri var, Elman Nasirov, Nasibovdur. Bax, o xainlər var, ha, Allah şükür, Ramil Yusubovdan qorxur İlham Əliyev. Bax, başın onların o yiyəcək, bax, arada oynadırlar, ha, belə. Fikir verirsən, bir prezidenti bir vətəndaş boynunun dalından yapışıb öpür. Fikir verirsən, bu nə deməkdir? Bax, belə onu spesialli göndəriblər İlham Əliyevin yanına. Araşdırsın İlham Əliyev həmin adamı, görsün arxasından kim çıxacaq. İlham Əliyevi gözdən salmaq üçün. Onsu da gözdən düşüb, Xudayardır, zəhrim arıb. Şallağın əlbəlinə sağa-sola şiliyir. Biz dedikləri eşitmir. Müxalifətin içində çox sağlam insan var. Uzra Azəri. Sağlam insanlar çoxdur, narahat olmayın. O demək deyil ki, hamı satılıb. Mən dedim axı indicə ki, baxmayın ki, belə onda bəs vətənin övladları var, səmimi vətəni sevənlər var. Onların hamısını biz hamını çıxdaş eləyə bilmərik ki, satılmayanlar var. Ha, düzdür, əksəriyyəti ələ keçirə bilirlər, ona görə də elə 25 ildir yerimizdə çabalıya qalmışıq da. Satqın üstündə oturur. 5 manat üçün, 3 manat üçün, 100 manat üçün, nə bilim, milyon üçün, iş üçün, vəzifə üçün, təşkilat üçün, nə bilim, nə üçün, oturum üçün. Başa düşürsən, qucaqdan qucağa oturanlar o qədərdir ki. Görür ki, Azərbaycan xalqı dözür, daha da çox dözüm verir də, qardaşım. Ha, bir dəqiqə.
Yox, Magnitski sanksiyasıdır, nə bilim nədir, Sadiq. Boş şeydir hamısı, mən sənə deyirəm. Magnitski söhbəti çıxan kimi hop, aparır Putin də, o birisi də, bu birisi də dolyalarını verirlər Amerikanın da, Avropanın da. Onlara nə lazımdır? Xalqlarını, vətənlərini yaşatmaq üçün pul lazımdır da. Silah al ver eləyirlər. İlham deyir ki, dayan Amerika, səndən bu saat 2 dənə raket alacam, ala. Amerikada 2 dənə raket silahı şey eləyir, raketi almır da, Pulu köçürdülər Amerikanın hesabına, güya raket aldılar. Ve raket de kalır orada. Raket lazım diyor. Muharib etmeyecek, bir şey etmeyecek. Karabağ lazım diyor İlham Əliyev'e. Putin'le de heyle hesaplaşırlar. Vessalam. Avrupa inandaki, Avropalılara'daki nefti, gazı verirler. Üstelik Avrupa parlamentarilerinin de agramont gibi satkınları da pulundan alırlar. Vessalam. Yani biz özümüz etmeliyiz her şeyi. Özümüz. Azerbaycanlılar. Salam olsun. Səmədov Nazim. Paylaşın canlı yayımımızı, xahiş edirəm. Camil Kərimli. Canlı yayımımızı paylaşın. Camil Kərimli. Xahiş edirəm, təxribat eləməyin. Mən dedim axı, tema. Mənim bugünkü temam, mənim ancaq başqa söhbət ola bilməz. Ortalığı qarışdırmaq ola bilməz. Bütün məqsədimiz, bütün canımız, başımız şəffaf, namusla, şərəflə bu rejimi devirməyə yönəlməlidir. Başqa adamları müzakirə nə qədər etsəniz, sosial şəbəkələri, nə bilim, canlı yayımları, nələri, nələri qatıb qarışdırsanız, demək, hakimiyyətin əlinə işləyirsiniz. Bax, bunu yadınızda saxlayın. Bəli, xalq artisti, xalq yazıcısı, xalq şairi, nə xalq alə? İlhamın tulası şair, İlhamın tulası yazıcı, İlhamın tulası artist. Bak, belə adlar qoymaq lazımdır. Xalq artistlərindən mən heç 2-3 nəfər tanımam. Heç 5 nəfər artist ya aktyor, ya yazıcı, ya şair tapın ki, çıxıb bu xalqın dərdini çəkir. Hamısını da xalq adı qoyublar. Xalqın. Hani onlar? Hani? İndicə çəkdim adların bir ikisinin. Gəl Rəşid müəllim. Rəşid müəllim Adil Əliyevə yaltaqlanırdı. Toyda pulunu aldı qoydu cibinə. Rəşid müəllim. Ziyalılar Altay Göyüşovdu, Nəsimi Məmmətlidir. Onların yazdıqlarını, dediklərini eşidin. Bəli, bax onlara qulaq asın. Təmiz, şəffaf, tərəf tutmadan bu xalqın övladları, bu vətənin övladları. Fırıldaqlara yer yoxdur artıq. Yetər. Yalçın nə? Yalçın Abdullayev, təxribat edirsiniz. Təxribatla məşğulsunuz. Temadan danışın. Temadan danışın. Qəhrəman axtarırsınız hamınız. Qəhrəman dalına düşmüşsünüz hamınız. Biraz beyninizi işlədin. İsko Səfər qardaşım, paylaş canlı yayımımızı. Rafael Borçalı, paylaş canlı yayımımızı. İsko Səfər nə yazmışsan görüm. Ben niyə çıxmırlar İsko qardaşım? Milyonlarla insan deyirsən, amma mən niyə getmirlər ki? Bax, nəyi gözləyirlər o milyonlarla insanlar? Kimdir onları idarə edən? O milyonlarla insanı idarə edən kimdir? Onu da bir deyir. Niyə çıxartmırlar? Niyə çıxartmır? Kim mane olur o milyonların ortaya çıxmasına? Mane olan kimdir? Bu hakimiyyətdir da. Niyə yalan danışırsınız? Milyonlarla insan hazırdır. Çıxartsınlar da o insanları çölə. Mən razı deyiləm o cür şeyini. Azərbaycan xalqı həmişəki kimi deyil. Mən razıyam. Mənə də mesajlar gəlir. Mən də görürəm. Fəaliyyətləri görürəm. Azərbaycan xalqı həmişəki xalq deyil. Azərbaycan xalqı bax belədir bu saatə. Ayaq üstədir. Amma ta hazır deyil meydana çıxmağa. Hazır olsa çıxar. Bəli. Hazır olsa çıxar. Hələ ki hazır deyil. Mən də ki, çağırmağa onu heç vaxt etməyəcəm, çağırış. Bunu yadınızda saxlayın. Mən özüm Azərbaycanda olmayınca
xaricdən heç bir çağırış etməyəcəm. Ha. Kim Azərbaycanda lider olmaq istəyir, qəhrəman olmaq istəyir, götürsün məsuliyyəti üstünə, çağırış etsin, döyülsün, asılsın, kəsilsin və bu xalqı bu bəladan qutarsın. Etməyəcəklərsə də nə, kim nə istəyir onu eləsin. Mənə maraqlı deyil. Mən danışıram, deyirəm və özüm göstərirəm. Yaşadığım Avropada fəaliyyətimi nümayiş etdirirəm. Açıq şəkildə. İlhamın da qarşısına çıxacağım moment yarananda, Mehribanın da. Hələ gələn dəfə, bu dəfə mən yumuşaq danışdım. Möhtərəm prezident pəncərəni açdı. Gələn dəfə görərsin, yumurtalayacağım. Ha, yani bu adam sənə hörmət etmirsə, öz xalqına, vətəninə hörmət etmirsə, fırıldaq işlədirsə, bunu yumurtu ilə qovmaq lazımdır. Başqa yolu yoxdur. Hər hansı bir məmuru yumurtalamaq lazımdır. Bu milyonluq səfirliklər açıblar, ha. Bax belə, çəkib göstərmək lazımdır ki, bax belə korrupsiya. Hələ Berlində də bir Azərbaycan evi tikiblər. Adil Əliyevin təşəbbüsü ilə Murad, Fuad Muradovun. Azərbaycanın şəhid ailələrinin pulunu dağıdaraq. Hə. Deputatların hamısı biznesmen olub, pomidor xiyar alverçisi olublar hamısı. İlham Əliyevin himayəsində. Asif Ələkbərov. Çıxanın yox da, baxır da, yəni çıxanı tutub basırlar içəri, düzdür. Aqil Sarıyev, təxribatçısın. Bax, açıq deyirəm. Mən sənə deyirəm, sən İlham Əliyevdən danışaq gəl. İlham Əliyevdən sual ver mənə. Mehriban Əliyevadan, deputatlardan danışaq. Onların korrupsiyasından danışaq. Nazirlərin ailələrinin korrupsiyasından danışaq. Avropaya qaçıb gəlmiş səfirlik adı altında, diaspora adı altında saxta mühacirlərdən danışaq. Gəlin bunlarla məşğul olaq biz. Hə. Yumurta bahadır. Çünki İlham Əliyev yumurtanı öz kontroluna götürüb, öz nəzarətinə götürüb yumurta qiymətini. Birazdan soğanın qiyməti qalxmışdı, gördünüz də 1 manata. Soğan acı olduğuna görə, göz yaşartdığına görə nəzarətinə götürmədi. Yumurtada protein var, yeyib kef eləyirlər. Ona görə öz nəzarətinə götürmüşdü. Yumurta. Bəli, bu da bax. Asif bəy, çox sağ ol. Masallı asan xidmətdə rüşvət var. Mənə bir mesaj da gəlib. Bax, bundan danışaq. Masallıda rüşvət var. Cəllabad Chicago'dur. Cəllabadı ümumiyyətlə Cəllabadı yerinə yeksan eləyirlər. Bu Cəllabadda bu insanlar niyə çıxıb bir üsyan eləmirlər bu haqsızlıqlara qarşı? Mən çox yazmışam. Sonra Lerikdə, Masallıda, Lənkəranda, Qubada, Xaçmazda, Azərbaycanın harasında yoxdur korrupsiya. Sumqayıtda sahibkarların, dükan sahiblərinin bazarını vırıb dağıtdılar. Yerində yeni bazar tikməli idilər, tikmədilər, kompensasiya vermədilər. Bax, bunların hamısı İlham Əliyevin təyin etdiyi məmurlardır. Gəlin bundan danışaq. Evet. Ha, məsələ bilirsiniz daha nədənidir. Bugün Vüsal adında konsulun, dırnaqarası konsulun, Əliyevlərin, Paşayevlərin Avropaya, Hollandiya təyin etdiyi DTX agenti Azəselərdə Hollandiyanın qaçqın kamplarında gəzir və insanları terror edir. Sonra onlara 30-35 min illik 30-35 min avro pul təklif edir. Xarici İşlər Nazirliyinin əli ilə onlara oturum almağı söz verir. Azərbaycan dövlətinin adına ləkə gətirir və Xocalı Qarabağ adı altında, Xocalı soyqırımı adı altında tədbirlər təşkil edirlər büdcədən. Yüz minlərlə avrolar silirlər, dağıdırlar. İlham Əliyevi qarşılama tədbirləri təşkil edirlər. Ona da pullar silirlər. Əsasən də Brüsseldə Fuad İskəndərov, səfir, bununla məşğul olur. Bunların hamısı ondan irəli gəlir ki, İlham Əliyev şərait yaradır bunlara. Yaxşı oğlandı deyirlər. Şərait yaradır, cəmaat dolanır. Amma nədənsə qaz pulunun qiyməti Gürcüstandan 2 qat. Azərbaycan vətəndaşı üçün bahadır və Gürcüstanda bütün kilsələr pulsuz qaz alırlar və erməni kilsələrinə də müftə qaz verirlər. Azərbaycan vətəndaşlarına şərait yaratmır ki, yaxşı yaşasınlar və bomba oğlan olsun bu İlham Əliyev. Bax, vəziyyət belədir.
Masallı, Masallıdan çox məktub gəlir mənə. Bunu bilin. Masallı icra hakiminin adı nədir? Familiyası nədir? O orada nə banditliyi eləyir? Yeni iş yerləri açırlar. 700 nəfərlik iş yeri açırlar. 10-15 nəfər işləyir. Sonra öz ailələrini ora işçi kimi, qohumlarını işçi kimi yazırlar. Onlar evdə otururlar. Onlar maaş alırlar. Yəni dəhşətdir. Dəhşətli dərəcədə. Sonra onların çoxunun adını işsizlər sosial yardım fonduna yazırlar, işsiz barəsində oradan da pul alırlar. Yəni ölkə dağılır da kayıftadırlar da kayıfta. Dağıdan dağıdanındır ölkənin. Yazığın, kasıbın belin dirirlər. Uşaq pulu vermirlər. Bax belə. Rövnəqin hər yerdə adamı var. Neftimizin puludur da. İsveçrədə Sokar var. Bütün zapravkaların hamısı Sokardı. Sokar. Gürcüstanda da hamısı Sokardı. Bəli. Gürcülərə 2 qat ucuzuna verir qazı. Nə, Gürcünün dağ kəndlərində də qaz var, amma Lerikin kəndlərində qaz yoxdur. Masallının kəndlərində qaz yoxdur. Hə. Sonra da deyirlər ki, talışlar deyir ki, bizi diskriminasiya eləyirsiniz. Əlbəttə deyəcəklər. Sən burnunun ücündə Lerikə qaz vermirsən, aparıb verirsən Gürcüstanın dağlarındakı kəndlərə, 2 qat ucuzuna verirsən, Sokarın firmalarının hamısını tiymisən Gürcüstanda, ha. Gürcüstana bu qədər şey eləyirsən, heç Gürcüstan bir bal da vermədi Eurovision-də. Siz də götürdünüz xaincəsinə 10 balı, 12 balı verdiniz Rusiyaya, işğalçı Rusiya, hansı ki Qarabağımızı alıb verib ermənilərə. Ha, budur sizin iç yüzünüz. Disko səfər qoymurlar ki, bildiyim ən vacib məsələni Orduxan səsləndirsin. Həyatı vacibdir. İsko səfər nəyi səsləndirim vacib məsələdir? Nədir vacib qardaşım? Bir dənə yaz görək. Fəryadlı. Yenə yazmısan qardaşım, bir dəqiqə durun görək. Elvin kimdir qardaşım? Hansı Elvinlə əlaqə saxlayım? Hansı Elvinlə əlaqə saxlayım, qardaşım? Səlman Ziyalı mesaj yazmışsınız. Görmürəm, mən hər şey uçur gedir mesajda, maşın sürürəm. Hamısını oxuya bilmirəm axı bu qərdə. Deyən görüm, İsko Səfər. Orduxan qardaşım, bunu səsləndir. Bir dəqiqə. Səsləndir, bu vacibdir. Mənim müşahidəmə görə xalq Xalq hazırdır, meydanlara çıxmaq istəyir. Mən dedim də bunu, lider lazımdır ki, ölümün gözünə alsın, tutulmağı, döyülməyi, ölümü gözünə alsın. Desin ki, xalqım, qalxın ayağa. Mən onu buradan edə bilmərəm ki, mən özüm orada deyiləm axı, mən bunu buradan edəm. Mən bunu dedim də, xalq hazırdır, amma ortaya çıxmır. İndi bəlkə xalqın istədiyi var. İndi onu da ola bilər ki, hakimiyyət süni şəkildə yaratsın, hər hansı bir vətən oğlu, şərəfli, ləyəqətli övlad çıxsın ortaya, onun başını yesinlər, məsələ bağlansın. Yəni, burada çox oyunlar ola bilər. Çünki hakimiyyət o qədər xəyanətkardır ki, qan tökməyə də hazırdır. Bunlar Azərbaycanı Suriyaya çevirmək istəyirlər. Bunu biz bir neçə dəfə demişik də. İlham Əliyev çoxları yumuşaq siyasət, nə bilim icazə, sonra İlham Əliyevə sevgi məktubu, nə bilim nə belə şeylər, bu yerimir. İlham Əliyev manyaqdır. Bu adam manyaqdır. Qana susuyub. Bunun atası da manyaqdır. Bu heç vaxt verməz hakimiyyət əldən. İslahatlar da eləməyəcək. Biz islahat deyirik, bu cəmaatına marça öpüşür, PR qazanır.
lider məncə dedim da Heydər Heydərov Tahir qardaşım. Liderləri də yəni bir iki lider çıxa bilər ortalığa, hakimiyyət başını yeyəcək və salam da. Burada nə var ki? Yəni açıq deyim ki, bizim xalqımız hələ lideri üçün düzdür, indi ayılıb, qorxmamazlıq var. Sağ olsunlar, sözün deyən çoxalıb. Son 1-2 ildə bizim fəaliyyətimiz nəticəsində qorxmamazlıq, cəsarət nümayiş etdirdikcə. Amma başa düşün ki, lideri ölümünə müdafiə etmək şəraiti yaranmayıb hələ xalqımızın içində. Ona görə də liderlərdə varsa da cəsarətli, düz deyin, onu da deyim ki, lider qorxmamalıdır tutulmaqdan, nə bilim döyülməkdən, ölümdən qorxmamalıdır. Mənə deyə bilər, mən Azərbaycana gələ bilmərəm, bunu hamı bilir. Birincisi, mən Azərbaycan vətəndaşı deyiləm. İkincisi, məni buraxmazlar. Üçüncüsü də ki, məni istəyirsən vertolyotla hop beləyim düşüm, məni həmən götürüb basacaqlar içəri. Çünki mən artıq yəni bunu mənə bəhanə eləməsinlər ki, amma Azərbaycanda oturmusansa, Azərbaycanda sən hər fəaliyyətini görürsən, azadsansa, sənə əl vurmurlarsa, sən bu liderliyi boynuna götürməlisən, çıxmalısan ortalığa. Əksi təqdirdə, nədir yani? Diktatura var, əlimizi qolumuzu sallayıb, Avropaya gəlib gedirik, müxalifətçi adı altında, heç kim sənə əl vurmur. Ya bu nətər olur, ya belə? Belədir da vəziyyət. Ona görə də o qədər qarışıq sistemdir ki, sadəcə şəffaf, namusla, şərəflə təmiz mübarizə aparmaq lazımdır. Hakimiyyətə əl vermək lazım deyil. Var, niyə yoxdur? Var, Səma xanım. Cəsarətli oğullarımız çoxdur. Qızlarımız da çoxdur. Yəni, sadəcə bu hakimiyyət bu 25 ildə xalqımızı o qədər əzdi, o qədər aşağıladı, o qədər qorxutdu ki, başa düşürsünüz, fikir verin ki, tutulan insanların, oğullarımızın hamısı qorxur ki, türmədə bunları zorlayacaqlar. Bir Azərbaycanlı bir Azərbaycanlını zorluyur türmədə. Təcavüz edir. Siz fikir ver, bunlar ermənidən danışır, rusdan danışır. Hər hansı bir siyasi baxışına görə, özdə dövlət polisi, dövlət mühafizə orqanları bu işlə məşğuldular. Rusiyada pul qazanıb Azərbaycana gələn oğullarımızı oğraşcasına indi yenə deyəcəm. Terrora məruz qoyub pullarını alırlar. Tutulanları təcavüz edirlər, zorluyurlar. Bundan qorxucam. Bax, mən şəxsən Orduxan hər işgəncəyə hazıram. Bu şərəfsizlər, bu xainlər Azərbaycanın düşmənləri, Azərbaycanın övlətlərini türmüyə basıb zorluyurlar. Niyə edirlər? Çünki insanlar ortaya çıxmasın. Qadınlarını, qızlarını, arvatlarını indi mənə deyənlər ki, o söyüş söhbəti gətirib bunların qabağında soyundururlar. Belə işgəncə verirlər. Başa düşürsünüz, o Gəncə hadisələrində bütün deyir o övladlarımızı öldürdükləri, o sağ qalanların ailələrin gətirib soyundurulmuşlar gözünün qabağında. Bunlar ermənidirlər də, mənim ailəmi 2 yaşında körpəni gətirmədilər polisə. Ermənidirlər də, bunlar xaindirlər də, satqındırlar da bunlar. Bu Vüsal kimi satqınlar gəlib burada hələ Azərbaycan xalqın həyasızcasına burada da terror edir. Çaqqallar. Azərbaycandan cəmaat o şərəfsiz ermənilərdən qaçıb gəlir, sığışır Avropaya. Bunlar burada da bunların yaxasını əlindən buraxmır. Ay ləyaqətsizlər. Mədəd Quliyev balaca Heydəri evə aparıb. General aparacaq da. Bizim də övladlarımız, kasıb ailələrinin uşaqları da əskərliyə gedir, otbuska alanda oturur avtobusa, Quvadan bir gün avtobusda gəlir Bakıya. Anasının göndərdiyi, atasının göndərdiyi pulunun. Amma balaca Heydəri General Mədəd Quliyev Branirovanlı Mercedes-də
gətirir mamasıyla, papasıyla görüşdürməyə. Da biz tənqid elədik, maması gedib üzüm, banan generalların ətrafında əskər stalovasında balaca Heydərə üzüm banan yedizdirmir. Da gətirirlər evə, Fransadan gələn meyvələri tərəvəzləri yedizdirsinlər. Biraz mıtıqlansın. Heç o əskərlikdədir ki, Dubayda kef eləyir. Bilirəm, Usala işləyənlər, buradakı Usala işləyənlər tuladılar. Heydərov Tahir, tula. Bəli, onların da payını verəcəyik. Mən bilirəm, onların adını mən canlı yayımda çəkməyəcəm. Onlarının görüşəcəyik hamısı ilə, bu vətəni sevən oğullarla. Onlara başa salacağıq. Xainliklərin, şəhid ailəsinin pulunu necə yeyirlər. O şəhid ailəsinin yediyi pulu burnundan gətirəcəyik onun. Övladlarına, sənin övladın o şəhiddən artıqdır, xəyanətkar. Haram yedizdirirsən övladına, şəhidin pulunu yedizdirirsən, hə? Bulqariya vətəndaşına, Polşa vətəndaşına bayraq verib əlinə çıxardırsınız Heydər Əliyevi, İlham Əliyevi qarşılamağa. Hay, hay! Elə bilirsiniz, heç nədən xəbərimiz yoxdur. Xocalı soyqırımını qeyd edirsiniz 22 fevralda, 4 gün qabaq, Brüsseldə. Erməni səfirliklərdə kef eləyir. Bilirsiniz, onu niyə eləmirlər erməni səfirliyinin qabağında? Ermənilər də gəlib Azərbaycan səfirliyinin qabağında eləyəcəklər. Qorxmursunuzsa, çıxıb cavabın verin. O erməninin. Salın şapalağın altına. Və nə oldu? Bu necə mübarizədir? Xocalıda bizim vətəndaşlarımızı o günə salanlar. Amma biz gedirik, erməni səfirliyinin qabağında yedirik. Gəlin, gələrsiniz, ha? Пока что никогда. Ну, конечно, пока что никогда. Мы ничего не боимся. Мы будем воевать до конца. Потому что мы убеждены, кто наш враг. Уже окончательно убеждены, кто наш враг. Наш враг – семья Алиевых и Пашаевых. И в окружении их все министры, все депутаты, все эти предатели, консулы, послы – все они. Вот так вот. А мы их всех выведем на чистую воду. Подождите еще, подождите. Вы предатели. Под именем Карабаха Ходжалы дербаните наш бюджет. Деньги шахидов. Вот так вот. Мы вас всех на чистую воду выведем. Mənim adım Orduxandır, qardaşım. Asif, yəni Teymurxan. Teymurxan mənim atamın adıdır. Baxsınlar da, Arif Ələkbərli. Baxsınlar da, xüsusi DTX-çılar baxırlar, neyinirlər, güya DTX-çı nədir ki, hamısa DTX-nın içində vətəni sevən oğullarımız çoxdur, mən onu demirəm, açıq deyirəm, DTX-nın içində bu vətəni sevərək o DTX-da oturan oğullarımız çoxdur. Amma əksəriyyəti də ki, Mədəd Quliyevin bundan öncə də MTN, Eldar Mahmudovun oyuncaqlarıydı hamısı. Vəssalam, burada nə var ki? Hamını ala bilmirlərsə də ala bilən rəhləri çoxdur da. Amma şərəfini satmayan oğullarımız DTX-da çoxdur. Salam olsun. Sizə salam olsun dostlarım. Bilin ki, bu vətəni sizlər xilas edəcəksiniz. Satılmayın. Şərəfli olun. Azərbaycanın gələcəyi sizin əlinizdədir. Privet iz Sankt-Peterburqa. Privet Sankt-Peterburqu. Arif. Arif Qaribov, я в Санкт-Петербурге жил, у меня бизнес был в Санкт-Петербурге. На метро Пионерском, Выборгская овощная база, у меня там был склад. Хорошие деньги зарабатывал. Я всегда хорошие деньги зарабатывал. И всегда надеялся на себя. Так надо. Каждый должен надеяться на себя
Но не забывать о родине. Не забывать о правах нашего народа. Освободить наш народ – это честь и совесть. Намус мәселесідір бұл. Азербайджанның хиласы намус мәселесідір. Canında, qanında намус hissi olan övladlarımız milli namustan, qeyrətdən, şəxsi namustan, qeyrətdən keçməlidirlər milli namusa, qeyrətə. Onda Azərbaycanı xilas edəcəyik. Maya xatıs krayu deyib, başını aşağı salıb, onların da qapısı döyüləcək. İx dver budu tüstüçək. Tuk, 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 başlı. Maşallah. Ha, icra hakimiyyəti azana icazə vermir. Verməyəcək də. O məsciddə namaz qılanlar niyə qalxıb ayağa o icra hakimiyyətinin başına oynaşmırlar? Əlbəttə, namaz qılan Allah deyib ki, haqqın, ədalətin yanında ol, namaz qıl, doğrunu de, doğrunu danış. Sən 100 gün namaz qıl, sənin haqqını pozana bir şey demə. Nə xeyri var onun? Allah görmür onu. Allah deyir, elə bax, səni heylə eləyəcəm. Sən get namazını qıl, amma haqqı dam. Əlbəttə, o da bağlayacaq namazı, əzanı. Dostlar, çox danışdım, artıq dərəcədə xaiş edirəm. 309 nəfər baxır, 311 nəfər baxır. Canlı yayımımızı 300 dəfə bu dəqiqə paylaşın. DTX-çılar da, o biri agentlərinizin baxması üçün, o məni sevməyənlər, qoyun mənə nifrət edənlərin sayı çoxalması üçün siz də paylaşın. Hamınız paylaşın, 300 nəfər, 300-ünüz də paylaşın canlı yayımımızı ki, baxan çox olsun. Nifrət edən də baxsın, hörmət edən də baxsın, vətənsevər də baxsın, vətənə xəyanət edən də baxsın, hərə öz fikrini formalaşdırsın bizə baxaraq, bizim sözlərimizi eşidərək. Bəlkə xainlərin canında vicdanı oyana, heç olmasa biraz yavaşlıya möhtərəmləri İlham Aliyev, Zəxrimarov, Xudayaroviç. Çox sağ olun izlədiyiniz üçün. Öpürəm, bağrıma basıram. Çox sağ olun.